Prezident Administrasiyasının keçmiş rəhbəri Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin nəvəsinin toyunda iştirak edən Bakı Dövlət Universitetinin keçmiş rektoru Abil Məhərrəmov, sabiq Rabitə və Yüksək Texnologiyalar Naziri, Azərbaycan Milli Elmlər Akademiyasının rəhbəri Ramiz Mehdiyevin müşaviri Əli Abbasov və Dövlət Akademik Filarmoniyasının direktoru Murad Adgözəlli və həyat yoldaşı Aysel Əlizadə hər biri karantin rejiminin qaydalarını pozaraq toyda iştirak etdiyi üçün polis tərəfindən 400 manat məbləğində cərimə olunublar. Bu barədə ATV Xəbərə Daxili İşlər Nazirliyinə məlumat verilib. Nazirlikdən həmçinin bildirilib ki, toyda iştirak edən Siyavuş Novruzov, Ombudsman Səbinə Əliyeva da xüsusi karantin qaydalarının pozduqlarına görə 400 manat məbləğində cərimə olunublar. Həmçinin toyda iştirak edən daha 17 nəfər cərimə olunub. Cərimə olunanlar arasında tanınmış şəxslər də var. Belə ki, məclisə qatılan müğənni Azad Şabanov, fotoqraf Rəşid Cəbrayılov, saksafonçu Teymur Süleyman Bəyli, həmçinin Amiyanın rəhbəri Ramiz Mehdiyevin nəvələri də var.